Salam hörmətli izləyicilərim, hamınızı salamlayıram. Videoma kim baxırsa, onlara təşəkkür edirəm. Bugün sizə belə bir naxışın toxunmasını istəyirəm göstərim. Bunu da yay koftalarına, yay jiletlərinə toxuya bilərsiniz. Yayda geymək üçün koftalar daha yaxşıdır. Belə çox torlu naxışdır. Bunun üçün də ilməkləri cüt-cüt götürmüşəm. Rezinka hissəsində bir tərs bir düz toxumuşam. Kim necə istəyir elə toxuya bilər rezinka hissəsini. Sapımdakı 100 qramlıq 350 metrəlik sapdır. İlməkləri indi cüt-cüt yığacam qısa formada. Belə bir milimi götürürəm. Sapın üstünə 2-2 yığacam. Üç, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16 ilməyi bəs eləyər bu naxışı toxumaq üçün. Buradan da bir düyün atıram. Artıq sapı da kəsib götürürəm ki, maneçilik eləməsin. İndi mən burada rezinka toxuyan deyiləm. 2 sıra tərs toxuyacağım. Bir sıra bura düz üzüdür, düz üzündən. Birinci ilməni də toxuyuram buradan. Birinci sıra olduğuna görə. Qalan ilməkləri hamısını tərs toxuyuram. Axıra qədər tərs toxudum. Kənarı da yenə tərs toxudum. İndi tərs üzündən yenə bütün ilməkləri tərs toxuyuram. Kənarı götürdüm, toxumadım. Qalan ilməkləri hamısını tərs toxuyuram. İndi düz üzdən kənarı götürürəm. Bir tərs toxuyuram. Buradan bir artırma eləyirəm. Bu 2 ilməkdən bir ilmək çıxardım. Yenə bir tərs toxuyuram. Bir ilmək artırıram. Bu 2 ilməkdən birini çıxardım. Yenə bir tərs. Birini artırdım. Bu 2 ilməkdən bir ilmək çıxardım. Buradan yenə bir tərs. Yenə birini artırdım. 2 ilməkdən birini çıxardım. Yenə bir tərs. Burada da
Kənarda toxudum. İndi tərs üzdən kənarı götürürəm. Buradan bir düz, bunlar 2 tərs toxuyuram. Bu artırdığım ilməkləri də tərs toxuyuram. Kənarı da yenə tərs toxudum. İndi düz üzdən yenə kənarı götürdüm. Bu tərsi toxuyuram. Burada birinci ilməyi götürüb artırma eləmişdim, sonra ikisindən bir eləmişdim. İndi bu 2 ilməyi ikisindən birini götürürəm, artırmanı sonra eləyirəm. Tərsi toxuyuram. Bu 2 ilməni bir götürürəm, bir artırma eləyirəm, bir tərs. Yenə ikisindən birini götürdüm, bir artırma elədim, bir tərs toxudum. Yenə ikisindən bir ilmək, bir artırma elədim. Kənarı da yenə tərs toxudum. Arxa üzdən yenə necə göründüyü kimi toxuyuram. 2 düz, yox, burada səhv elədim. Kənardakı düzdür, bir ilmək. Sonra 2 tərs. Bir düz, 2 tərs. Düz üzdən düz olanları tərs üzdən tərs toxuyuram. Bir tərs. 1, 2 tərs, bir düz. Kənarı da yenə tərs toxudum. Formada yerlərin dəyişə-dəyişə toxuyuruq. İndi burada yenə bir sıra da toxuyum. Kənarı götürdüm. Bir tərs toxudum. Bir artırma elədim. İndi artırmanı 2 ilməkdən əvvəl eləyirəm. Sonra kəsirəm bu 2 ilməyi. Bir dəfə sol tərəfdən, bir dəfə sağ tərəfdən. Burada görünür. Əvvəl buradan, sonra buradan. Yenə buradan. Yenə bir tərs. Bir artırma. 2 düz. Yenə bir tərs. Yenə bir artırma. 2 ilməyi kəsirəm, bir ilmək. Yenə tərs. Axıra qədər bu formada toxuyuram. Tərs. Kənarda tərs toxudum. Arxa üzdən yenə tərsi tərs, düzü də düz. Arxa üzdən bir düz olur, 2 tərs. Bir düz, 2 tərs. Bir düz, 2 tərs. Kənarı da yenə tərs toxudum. Bu formada. Əvvəldən toxuduğumdur. Bu da indi.
sağ olun. Əgər bəyəndinizsə abunə olmağı, bəyən düyməsini də basmağı unutmayın. Gələn videomda görüşənə qədər.